köpək oğlum pulu, sənsən eləyən acdarı tox. Cibdəsənsə sənə hörmət eləyirlər, mənə yox. Nə qədər cibdəsən hər kəs mənə dostumdur deyir. Olmasan cibdə əgər, dostlara məndən nə xeyir? Sənə əl çirki deyənlər yanılıblar, a kişi. Necə çirksən ki, təmiz həll eləyirsən hər işi? Səni hər yerdə böyüklər də, uşaqlar da silir. Ömrünü başa vuran saqqalı ağlar da silir. Elə dün bir sıra oğraşları hörmətli adam. Anası fahişəni əsli nəcab etdi adam. Sən uzatdın atasından xəbəri olmayanı, ayaq altında qalan qeyrəti qaldırmayanı. Sənin üstündə salır davanı çox qardaşlar. Sən üçün bir-birinə düşman olur yoldaşlar. Arxayındır sənə tirpaşlıq edir bəziləri. Hələ ar eləyirəm söyləməkə mən nələri. Çox cinayətləri ot-öt bastır edirsən hələ də. Hakim üçün sən olan yerdə nə qanun belə də. Ölçülür sevgi məhəbbət də səninlə bu sahat. Səni sevməklə əsil sevgini itirib zamahat. Başı boşlar köməyinlə oxuyub diplom alır. Savadı ilə oxuyan yox işi asfaltda qalır. Oldu eşşək otaranlar çoxu sayəndə ki, deyişim may gülünün əyni başı yol yerişi. Uşağı yaşda qız ilə toy edib ailə qurur. Bunların gülləsi çatmır, necə gör bir qudurur. Təkcə çatmır güzün ay pul, alasan cənnətisən. Fani dünyadır yerin burada sən müvəqqətisən. Nə qədər sağsan, ey insan, zikr et Allah'a. Gündə bir parça çörəksin, şükür et Allah'a. Gündə bir parça çörəksin, şükür et Allah'a.